Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Bugün olan xəbərlərlə studiyada Ülviyyə Əliyeva. Təhsil Nazirliyinin yeni qərarına əsasən məktəblərdə yeni tədris predmeti keçiriləcək. Təhsil Naziri Mixail Çxenkelinin sözlərinə əsasən bu yeni fən din fənni olacaq. Nazirin bildirişinə görə bu məcburi fən olmayacaq. Şagirdlərin istəyi ilə seçim mümkün olacağı söylənilir. Təhsil Nazirliyinin bu yeni qanunu ictimaiyyəti razı və narazı qütblərə parçalayıb. Xronik olaraq regionumuzda bir neçə vəzifəli şəxsin fikirləri ilə maraqlandıq. Onlar düşünür ki, bu sırf dini fən deyil. Bütün dünya dinlərinin tarixi kimi tədris edilərək öyrənələcək. Din fəninin tədris predmet kimi keçirilməsi insanlar arasında narazılıq yaradır. Bu fən bütün dünya dinlərinin tarixi kimi ya da Gürcüstandakı dinlərin tarixi kimi uşaqlara öyrədiləcək. Bu fən digər dərs fənlərinə aidiyyatı olmayacaq. Şagirdlərin seçimi ilə tədris olunacaq. Mən belə düşünürəm ki, ictimaiyyətinin tarixini öyrənməyə maraq göstərməlidir. Bu mövzu hər birimiz üçün vacib olmalıdır. Tiflis Meri Kaxa Kalacı Tiflisdə hərəkət edən taksilərin məcburi qeydiyyatdan keçməsi haqqında açıqlama verib. Qeydiyyatdan keçən sürücülərin konkret olaraq taksi trafareti və icazəsi olmalıdır. Bununla təsdiqlənəcək ki, onlar qeyd olunan işlə məşğuldurlar. Bunun qanunverici layihə olduğu və parlamentə təsdiqlənmək üçün göndəriləcəyi bir daha vurgulanıb. Hüquqi əsas yaradacaq ki, yerli özünü idarə etməyə müvafiq icazə formasını hazırlaya bilsin. Hüquqi aktın verilməsi 2018-ci ilin hansı ayında taksilərə icazə verməsi vaxtını konkret bildirəcək. Regional İnkişaf İnfrastruktur Nazirliyindən bildirilib ki, regionlarda hərəkət edən taksilərin qeydiyyatı planlaşdırılır. Ancaq 2018-ci ildə istirahət mərkəzi ərazilərinə qeydiyyat məcburi olacaq. Rustavi şəhərinə gəlincə isə burada taksilərin məcburi qeydiyyatı haqqında heç bir açıqlama verilmir. Şəhər meri İrakli Tabaqova rəsmi səfərdə olduğu üçün bu məsələ haqqında suallarımız cavabsız qalıb. Lakin yeri taksistlərin bildirdiyinə əsasən qeydiyyat məcburi olarsa, sərnişin daşınmasında giriş haqlarında artım müşahidə ediləcək. Gözlənilir. Vacib məsələlərdən biri nəqliyyat sisteminin təkmilləşdirilməsi və taksilərin qeydiyyatdan keçirilməsidir. Əgər bunların hamısı həyata keçirilərsə, sərnişinlər də razı qalacaq. Bugün Qardabanidə Bələdiyyə Şurasının icrası keçirilib. Keçirilmiş icrasda güləş çempionlarının qalibi olan iki idmançı mükafatlandırılmasına qərar verilib. Federasiyanın verdiyi tövsiyələrə görə bələdiyyə büdcəsindən hər iki idmançıya 1000 lari, idmançılarla bərabər məşqçiyə isə 500 lari təqdim edilib. Öz növbələrində idmançılar və məşqçi bələdiyyə merinə təşəkkürünü bildirərək, bunun onlar üçün böyük stimul olacağını vurgulayıblar. Kiritas Georgika Qeyri-Hökumət Təşkilatı Qardabani Bələdiyyə Şurasında görüş keçirib. Bu qeyri-hökumət təşkilatı uşaq bağçalarındakı problemləri müşahidə edərək yazılı hesabat dərc edəcək. Məktəbə qədər tədrisin təkmilləşdirilməsi layihəsinin xırdalıqları haqqında bugün keçirilmiş iclasda müzakirə edilib. Bu layihə nəinki qeyri-hökumət təşkilatlarının köməyi ilə, həm də yerli məmurların yaxından iştirakı ilə həyata keçirilməlidir. Bu layihə bütün Gürcüstan üzrə keçiriləcək. Layihənin ilk işləri isə Qardabani, Marniuli və Rustavi bələdiyyələrində reallaşdırılacaq. Rustavidə yeni 4 idman stadionu tikilməsi nəzərdə tutulur. Artıq stadionların tikintisi üçün tender elan edilib. Tenderin 5 fevralda sona çatacağı gözlənilir. Bundan sonra tenderdə qalib gəlmiş şirkət məlum olacaq. Stadionların tikintisi üçün yerli büdcədən 187.500 kilari ayrılacağı planlaşdırılır. Tikinti üçün artıq ərazilər də müəyyənləşdirilib. Yeni idman stadionları Batumi və Meqabroba 2 ünvanında və 19-cu mikrorayon ərazisində tikiləcəyi gözlənilir. Bugün Rustavidə yerləşən Karitas Uşaq Evində Kafkasiz Universitetinin tələbələri qonaq olub. Tələbələrlə bərabər Rustavi Mer müavini Qoça Loria və Şəhər Şurasının sədr müavini David Rexveşvili də bu uşaq evində uşaqların qonağı olub. Qonaqlar uşaq evinin həyətində ağac əkərək bunun nə qədər lazımlı bir iş olduğunu vurgulayıblar. Qoça Loria isə uşaq evinin təmirə ehtiyacı olduğunu bildirib. Onun sözlərinə əsasən bunun aradan qaldırılması üçün yaxın zamanlarda tender elan ediləcək. Ümid edilir ki, yaxın gələcəkdə bu problemlər çözüləcək. Biz uşaqlarla ağac əkməyimizdən başqa onlarla yaxından tanış olduq. Uşaq evinin vəziyyəti qənaətbəxş deyil. Buranın təmirə ehtiyacı var. Yaxın vaxtlarda tender elan ediləcək və ümid edilir ki, bütün problemlər aradan qaldırılacaq. Bugünkü aksiya sizin sayənizdə baş tutub. Biz buraya tələbələrlə birgə gəldik. Onların xüsusi layihəsi var ki, bu layihələr sosial vəziyyətin daha da yaxşılaşdırılmasına xidmət edəcək. Bugün olan xəbərlərimiz bu qədər. Eyni zaman və eyni məkanda görüşmək ümidi ilə. Xudahafiz.